Her birinden çok rica edirik, buyurabilirler. Ve Mehmet Azizimizin, necə də bayanma olanların soyu kökü gedib kəlbəcərlilərimizə bağlanan kəlbəcərli olduqları üçün bu anda onların şərəfinə rəhmətli sücayətdən bir şeir səsləndirəcəm. Doğulduğum, böyüdüyüm yurt yuva bu dağların o yüzündə qalıbdır. Həkimim, loğmanım, torpaq, su, hava bu dağların o yüzündə qalıbdır. Bu günümə məğladı kim, güldü kim, yoxa çıxıb rahatlığım, dişliyim. Dərd içindən itib batan gəçliyim, o dağların o yüzündə qalıbdır. Aşıq qardaş, nə haraydı, nə səsdi, bu havanı bir də çalma, ta bəsdi. Günlərimin yaralısı şikəsdi, o dağların o yüzündə qalıbdır. Sücayətin ömrü qolub tənyarı, bir də düşə, ya düşməyə güzarı. Əmi dayı, ata qardaş məzarı, o dağların o yüzündə qalıbdır. Bugün həsrətini yaşadığımız Kəlbəcərdə gözəl günlərimizi qeyd eləməyə arzusuyla bir daha əmi oğlanları Çingiz, Bayram, Qəmbər, sahib qardaşlarımızın hər ikisini və Rüstəmi alqışlayırıq. Buyursunlar, gözünüz aydın olsun. Oğlanlar, qulluğumuzda, qəzlərimiz, gözünüz aydın olsun.